Qram aprelin 5-də xüsusi karantin rejimində yaşayış yerini tərk etmək üçün icazə sistemi işə salınıb. Burada söhbət həm elektron icazələr, həm də SMS vasitəsilə icazələrdən gedir. Sistem işə salındıqdan sonra məlum oldu ki, bundan sui-istifadə edən şirkətlər həm də vətəndaşlar da var. Təhlillər zamanı müəyyən edilib ki, xüsusi karantin rejimi dövründə hüquqi şəxslərin vəzifəli şəxsləri və sahibkarluq fəaliyyətini hüquqi şəxs yaratmadan həyata keçirən fiziki şəxslər tərəfindən İşçilər barədə məlumatlar icazə e-gov.az portalına daxil edilərkən koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində geniş yayılmasının qarşısının alınmasına dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2 aprel tarixli 124 nömrəli qərarının tələblərinin pozulması hallarına yol verilib. SMS vasitəsi ilə icazələr zamanı da sui-istifadə hallarına, yalan məlumatların verilməsinə rast gəlinir. Elektron hökumətin inkişaf mərkəzinin rəhbəri Fariz Zəfərov qonağımızdır. Onunla icazə sisteminin fəaliyyəti, eləcə də bu fəaliyyət dövründə ortaya çıxan və mənim bayaq e, xatırlatdığım nüansları müzakirə edəcəyik. Fariz bəy, xoş gəlmisiniz. Xoş gördük. Fariz bəy, əvvəlcə başlayaq ondan ki, elektron icazə və SMS ilə icazə sisteminin işi necə gedir və son statistik məlumatlar nədən ibarətdir? Çox sağ olun. Bilirsiniz ki, dünyada hazırda koronavirusun geniş yayıldığı bir dövrdə hər bir dövlətin fərqli yanaşmaları olur. Yəni məqsəd ondan ibarətdir ki, ölkələr öz insanlarının sağlamlığını qorumağa çalışırlar. Və bu istiqamətdə Azərbaycan da bir sıra addımlar atılıb və bu atılan addımlardan ən mühümünü qeyd etmək olar ki, sırf dövlət qurumları, özəl təşkilatlar eyni zamanda vətəndaşların öz olduqları yeri tərk etmələri üçün bir də bir elektron sistemin yaradılması olub ki, bu dünyada bir unikal sistem kimi artıq tarixə düşüb. İlkin olaraq bilirsiniz ki, 2 aprel tarixində Nazirlik kabinetinin belə bir qərarı oldu ki, bu orada qruplara bölündü. Hansı qruplar icazə nöqtə etri qovazda qeydiyyatdan keçməlidir və digərləri isə xidməti vəsiyə və yaxud işarə ilə və üçüncü qrup isə sırf vətəndaşlar üçün 8103 SMS xidməti ilə günü müxtəlif saatlarında və 3 koddan, yəni 1, 2 və 3 indeksindən istifadə etməklə icazə alıb müsbət cavab aldıqdan sonra olduqları yeri tərk edə bilərlər. İcazə equova sırf dövlət qurumu və özəl təşkilatların öz əməkdaşlarını qeydiyyat alması üçündü və bu sistem yarandığı gündən hər gün təkmilləşdirilir. İlkin dövrdə bilirsiniz ki, 2 aprel tarixli və ondan öncəki qərarlarda da iqtisadi fəaliyyət subyektlərinə icazə verilən kateqoriyalar var. Hansı təşkilatlar fəaliyyət göstərə bilərlər? və artıq sistemdə o vəyinlər artıq vurulub. Vergi ödəyiciləri vurulub ki, onlar öz əməkdaşlarını daxil edə bilsinə və sistem əmək bildirişləri sisteminin inteqrasiyası olub və biz bu inteqrasiya nəticəsində görə bildik ki, bir çox təşkilatlar rəsmi əmək müqaviləsi olmadan bəzi əməkdaşları, yəni onların əməkdaş olmayan şəxsləri sistemə daxil edib icazə almışdılar. Və bununla bağlı vətəndaşlara xidmət və sosial innovasiyalar dövlət agentliyi tərəfindən bir xəbərdarlıq verildi və vaxt verildi ki, 9 aprel tarixinə qədər bütün təşkilatlar baxsınlar. Əgər xidməti müqavilədirsə, o zaman vəyin, yəni xidməti müqavilə bağladığı şəxsin vergi ödəyici nömrəsini daxil etməli idilər. Yox, əgər əmək müqaviləsi ilə işləyirsə, o zaman əmək bildiriş sistemindən artıq bu məlumatlar gəlir, uzlaşdırmalara aparılır və bu günə kimi bizim təhlillər nəticəsində biz geri qaytardıq bir sıra sənədləri, icazələri. Ona görə ki, onların əmək bildiriş sistemində nə də xidməti müqaviləsini görə bilmədik. Artıq təşkilatlar əmək bildirişində olmayanları vəöyn məlumatlarını daxil edirlər ki, bunun nəticəsində də Azərbaycanla bir xidmət müqavilə bazası da yaranmış olur. Və bu günə kimi 65 min belə müqavilə ləğv edildi, yəni icazə ləğv edilibdi artıq təşkilatlar tərəfindən. Yəni tərəfində. bu icazə verilmişdi əvvəllər. Daha sonra məlum oldu ki, <laughs> sui-istifadə halları var və yenidən bəl. baxmalı olduq. Həm yenidən baxmalı olduq, həm iqtisadiyyat nazirliyi ilə əməkdaşlıq var bu çərçivədə ki, onlar nazir kabinetin qərarına uyğun olaraq hansı təşkilatların fəaliyyətini icazə verilirsə, onun vergi nömrələrini bizə də verirlər və övünlərini bizə təqdim edirlər və biz bu övünləri artıq sistemdə tanıtmaqla dövlət və özəl təşkilatlar elektron imzası imza ilə daxil olurlar. Yəni asan loqin üzərindən portal üzərindən daxil olduğu zaman artıq sistem onlara deyir ki, sizin bu sistemə daxil olub icazə alma yetkiniz, yəni səlahiyyətiniz var yoxsa yoxdur. Yəni o artıq öncədən müəyyənləşdirilir. Və biz ə, bilirsiniz ki, eyni zamanda Daxili İşlər Nazirliyi sıx əməkdaşlıq edir bu çərçivədə. İcazələr sisteminə daxil edən bütün məlumatlar avtomatik olaraq Daxili İşlər Nazirliyinin karantin informasiya sisteminə çıxır ki, artıq polis əməkdaşlarının planşetlərində və bort kompüterlərində vətəndaşı sadəcə finini yazmaqla onun SMS-lə və yaxud da icaza sistemindən icaza aldığını görə bilirlər rahat şəkildə. Bu e, bu günə qədər neçə adam, e, yəni o ləğv olunanlardan əlavə Neçə adam var ki, onlara e-izaza portalından icazə verilib və Bən SMS vasitəsilə icazə almış şəxslərin bu günə olan statistikası məlumdur. Ümumiyyətlə məlumat üçün qeyd eləyim ki, sistem beləşdirir ki, hər bir təşkilat, bilirsiniz ki, müəyyən qrafiklə işçiləri işə çıxara bilərlər, bəzən onları daxil edirlər müəyyən dövrü üçün, sonra onu əvəzliyə bilərlər. Bu imkanlar yaradılıb. Bu günə kimi 46361 təşkilat tərəfindən bura həm fiziki şəxslər, həm dövlət təşkilatları, eyni zamanda özəl təşkilatlar, hüquqi şəxslər daxildir. Onlar tərəfindən 755 min deməli icazə daxil edilib ki, bunların da artıq bu günə qalan aktiv deməli icazə sayı 680 mindir və qeyd edim ki, 65 mində təqribən ləğv olunan rəqəmlər var. Biz təhlilləri yenə də aparırıq. Yenə də uyğunsuzluq və s. gördüyümüz zaman bunu nəzərə alacağıq. Sistemdə hal-hazırda 3 imkan yaradıldı, hətta 4 imkan də yerdim. Birini əmək müqaviləsi ilə işçini daxil etmək, ikinci xidmət müqavilə ilə daxil etmək və xidmət müqavilədə bir xatırlatma ed edim ki, dəqiq dəqiq bu məlum olsun. Şəxslə əgər xidmət müqavilə bağlanıbsa, həmin şəxsin vəöyü məlumatı daxil edilməlidir. Və həmin şəxsin vəöyünü daxil edildiyi zaman onun fəaliyyətini icazə verilən sahə olmalıdır. Yəni ki, o artıq olduğu yeri tərk edə bilsin, qərar uyğun gəlsin. Bir də könüllü olaraq Məlumatın daxil edilməsi. Bilirsiniz ki, Nazirlə Kabinetin qərarıyla bir sıra könüllü təşkilatlarına icazə verildi. Bura asan könüllüləri var, aqrar inkişaf könüllüləri, əmək nazirin dost könüllüləri, bir könüllü təşkilatı və bu təşkilatlara da könüllü başlığı ilə seçib, deməli həmin şəxsin finini yazır. Axtar düyməsini vurduğu zaman həmin şəxsə aid olan məlumatlar avtomatik olaraq boş xanalara dolur. Avtomobili də qeyd edə bilərlər. Avtomobil nömrəsi hansı avtomobili deməli idarədə də o məcbur deyil. Amma desəm avtomobil məcburi deyil. Hal-hazırda bəli məcburi deyil, amma istənən halda bu imkan yaradılıb ki, həmin vətəndaşlar olduğu yerləri rahat tərk edib istifadə edə bilsinlər. Amma xatırlatma üçün deyim ki, bu icazə sistemində icazə almaq o demək deyil ki, bütün zaman çərçivəsində biz çöldə olmalıyıq. Təbii ki, xidməti fəaliyyətimiz bitdiyi zaman maksimum tərcid olunmuş şəkildə biz evlərimizə qayıtmalıyıq ki, daha az həm yoluxdurmayaq, həm də yoluxmayaq. Yəni bunun Ümmeti koronavirusun əsas bəlalarından biri odur ki, kütləvi şəkildə yayılma ehtimalı var. Yəni bir insandan digərinə keçid imkanları var. Ona görə qərar, qəbul olunan qərarlar sırf insanların maksimum şəkildə təcrid etməyə və eyni zamanda da iqtisadi fəaliyyət sahələrinin işini rahatlaşdırmaqdır. Yəni burada iki seçim qalır. Ya tamamilə qadağa qoymaq insanları həftədə bir dəfə və yaxud da 2 gündən Hı. bir dəfə, 4 gündən bir dəfə icazə vermək və yaxud da bu tipli sistemlər qurmaqla insanların icazə almasını müəyyən sistem üzərindən təhlil etməklə həyatı keçirmək. E, deməli, bu aktiv icazəli yarım milyondan artıq vətəndaş var, sizin B verdiyiniz məlumat. Bundan əlavə 1 saylı əlavədə göstərilən açıq kütləyin informasiya vasitələri var, dövlət Hı. qurumları var, hansılara ki icazə tələb olunmur və vəsiyyə ilə. Və bunlara da süstə gəlsək 1 milyona yaxın və bəlkə də artıq adam elir və ona görə də təəssüf ki, bu gün də canlı yayınlarda siz gördünüz ki, Bakıda avtomobillərin və insanların sayı azalır. Amma bu, bu sistemin yaradılmasından sonra müsbət biz tendensiyalar da görürük. Artıq bilirsiniz ki, son 3 ay ərzində orta əmək haqqı, əmək müqaviləsi, əmək birlikləri daxilindən 41 min idi təqribən. 3 aprel tarixindən təqribən bu sistemin istifadəyə verildiyi tarixdən bu günə kimi son 10 gün ərzində 56.000, min, 57.000-ə yaxın müqavilə imzalanıb. Bu o deməkdir ki, təşkilatlar icazə almaq üçün kölgədən çıxarırlar. Kölgədən çıxarırlar, artıq əməkdaşlarını qeydiyyat alırlar. Və bu günləri 87%-ə yaxın müqavilələr artıq əmək müqaviləsi üzərindəndir. Bir sıra ə, deməli müqavilələri biz geri göndərmişik. İndi onların statusunu təyin edəcəklər. Ya xidməti müqavilədir və ya əgər əmək müqaviləsi yoxdursa, mütləq şəkildə onu əmək bildiri sisteminə daxil etmədlər qanunvericiliyə görə. Və bu sistem də göstərir ki, artıq kölgə iqtisadiyyatdan çıxma, ə, bu dövlətin siyasətinə uyğun olaraq əmək müqavilələrini rəsmiləşdirmə payı da artmaqdadır. Cəza sisteminin müsbət tərəflərindən bir odur və eyni zamanda fəaliyyət sahəsi, vergi fəaliyyət sahəsi, yəni hmm. göstərdiyi iqtisadi fəaliyyətə uyğun olmayan tərəflər də artıq doğru istiqamətə dəyişirlər onu, bölünlərini dəyişirlər. Bununla yanaşı elektron imzadan istifadə kifayət qədər artıb, asan imzadan istifadə kifayət qədər artıb. Çünki giriş imkanları budur. Və səlahət vermə imkanları var. Bilirsiniz ki, təşkilatın yalnız sahibi və yaxud da direktoru və yaxud da mühür səlahətli şəxs deyil onun səlahiyyət verdiyi sistemdə digər əməkdaşlar da, insan resursları üzrə əməkdaşlar sistemə ə, deməli icazəni daxil edə bilirlər və burada biz mütəmadi olaraq yeni ə, imkanlar yaradırıq. Biz kol sentrimizə, yəni çağırmar mərkəzimizə gələn zənglər eyni zamanda sosial şəbəkədə olan sorğuları dinləyirik. Məsəl üçün sorğulardan biri odur ki, imkan olardı mı ki, biz icazəni hansı formada yüklüb əməkdaşa təqdim edək? Biz bu funksionallığı yaratdıq artıq. PDF formatda yüklüyüb istər telefonlarına, istər ə, çağız formasında təqdim edə bilirlər. Amma buna baxmayaraq dərhal Daxili İşlər Nazirliyinin sistemində görsənir. Yəni əməkdaşın sadəcə finin adını deməklə onlar bu məlumatı görə bilirlər. Hal-hazırda asan xidmət güclə, gücləndirilmiş rejimdə işləyir və sənədlərin təqdim olunması deyillər, sırf çağırış mərkəzi xidməti. Bütün mərkəzlər bir yerdə 300-ə yaxın əməkdaş saat 9-dan axşam saat 9-a qədər vətəndaşların suallarına cavab verirlər. Burada da müəyyən avtomatlaşdırma sistemləri yaradırıq və qısa döən ərzində qeyd edim ki, 3 gün ərzində bu iki sistem yaradılıbdır. Elektron hökumət inkişafı mərkəzi olaraq digər qurumlarla birgə biz belə bir sistem yaratmışıq. 8103-lə bağlı da deyim əlavə həli, olaraq. Həli. Bilirsiniz ki, birinci sistem sırf dövlət və özəl təşkilatlar üçündür. İkinci sistem isə vətəndaşlar üçün. Həli. Vətəndaşlar hər gün olduqları yeri tərk etmədən öncə 8103 nömrəsinə 1, 2 və 3 indeksləndir. 1 sırf tiblə bağlı, müayinə, həkim müayinəsi və xəstəxanaya getməklə bağlı müraciətdir. 2 müəyyən gündəlik tələbatların, ərzaq məhsullarının alınması, aptekə müraciət, dərmanların alınması, bank və poçt xidmətlərinə bağlıdır. 3 isə yaxın qohumların dəfnində iştirakla əlaqədardır. Hər bir kod ayrılıqda vətəndaşlar göndərə bilərlər. 1-ci kod, 1 kodu yazıb şəxsiyyət vəsiqə seriya və nömrəsini daxil etməklə, qısa 8103 nömrəsinə SMS göndərməklə bunu almaq olar. Və bu günə kimi mən qeyd edeyim ki, 8.2 milyon SMS göndərilib və bunların təqribən 64%-nə cavab verilib. Yəni bu şəxslər açıq müsbət, artıq, cavab, müsbət cavab verilib, sistemdən istifadə edir. Bilirsiniz ki, 5 aprel tarixində Bəs, bəzi statistikalar başdır. 86% qalır da orada. Onda niyə mənfi, yəni etiraz cavabı verilib? İlk günlərdə təqribən 62%-ə yaxın insan yanlış format, aidiyət olmayan sözlər və sər daxil edib SMS göndərmişlər. Bu faiz payı ona görə get-gedə düzəlməyə üzrədir. Son günlərə baxanda, məsəl üçün bu gün və dünənin statistikasına baxanda 80% idi müsbət cavablandırma. İki günlərdə isə bilirsiniz, biz məlum vətəndaşları məlumatlandırdıq. Hətta sui-istifadədən hallar var idi. Müəyyən nəlaiiq sözlər yazan və yaxud aidiyət olmayan ifadələrlə SMS göndərən şəxslər var idi. Təxlişə nazir tərəfindən də həmin şəxslər barəsində müəyyən tədbirlər görüldü. Bununla yanaşı bilirsiz, bir kodu sırf 2 saat müddətində keçərlidir. Əgər vətəndaş hakimə müraciət edirsə və bu müddət 2 saatdan çox çəkirsə, o zaman mütləq şəkildə hakimdən araşılması lazımdır ki, polis əməkdaşları bu araışı tələb edə bilərlər. 2 kod isə gündə 1 dəfə olmaqla 2 saat ərzində, yəni SMS-in SMS-ə müsbət cavab veriləndən sonra 2 saat hesablanır. 3-cü kodsa dəfn yaxın qohumun dəfnində iştirak edir və bu kod üzrə də biz təhlillər apardıq ki, son günlərdə orta olaraq orta rəqəm olaraq gündə 30.000-ə yaxın 3 kod üzrə müraciət var və ölkədə gün ərzində dünyasını dəyişənlərin statistikasına baxdıqda bu rəqəm həddindən artıq çoxdur. Çünki burada yaxın qohum anlayışı var ailə üzvləri, yəni burada ata, ana, bacı, qardaş, qayınata, qaynana və eyni zamanda övladlığa götürülən şəxslər ögey ana və ögey ata prinsipi ilə bu dəyərləndirilir. Bu pula gələn çox aşağı olmalıdır. 5 saat, olmalı. 5 saat müddətə görə yəqin ki, yalan məlumat veriblər də. Yəni, o müddətə. Yəni bu sui-istifadə halları olub. Yəni sahə bunu da Dağlışlar Nazirliyinin əməkdaşları tərəfindən bu təhlillər aparıldı. Bu gün səf eləmirəmsə 20 nəfərin artıq Bəli. məlumatı gəldi ki, 20 nəfər bu yalan məlumat verdiyinə görə üç indeks ilə göndərildilər. Onlar cəzmələnirlər. Bəli, inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə uyğun olaraq su qarantin, qarantin rejimini pozmağa görə onlar cərmələnərlər və bundan sonra görə ikinci üçüncü dəfə təkrarlama varsa digər tədbirlər görüləcək qanunvericiliyə müvafiq olaraq. Hı -hı. Və qeyd edeyim ki, 3 kodundan son 8 gün ərzində sui-istifadə edən şəxsləri biz müəyyənləşdirmişik. Həmin şəxslərə artıq məhdudiyyətlər qoyulur. Yəni o şəxslər artıq 3 kodundan istifadə edə bilmirlər. Bu təhlilləri biz mütəmadi olaraq aparacağıq. Və qeyd edeyim ki, vətəndaşlar bəzən düşünürlər ki, biz sistemi aldadacağıq, biz dövlətə yalan məlumat verəcəyik, sui-istifadə edəcəyik və bu haqda heç bir təhlil olmayacaq. Biz öncədən də məlumat vermişik ki, burada xüsusi analitik sistemlər var. Biz təhlillər aparırıq. SMS-in göndərilməsi, hansı telefon nömrəsinə göndərilməsi, hansı şəxsin şəxsiyyət vəsiqəsinə uyğun göndər. Hər biri təhlil olunur. Bir kodundan sui-istifadə edən insanlar təhlil olunur. İki kodundan hər gün Təbii ki, hər gün biz markətə gedib ərzaq almamalıyıq. Yəni məqsəd odur ki, biz daha az çöldə olmalıyıq. Dövlətin birinci ismarjonla ibarətdir ki, maksimum şəkildə biz evdə qalmalıyıq. Əgər zərurət yaranarsa, o zaman biz bu kodlardan istifadə edib olduğumuz yeri tərk edə bilərik. Dinamika nəzərdə Aprilin 5-dən bu günə əgər nəzər salsaq, 8103 vasitəsi ilə icazə alanların sayının dinamikası Yəni dinamika o, e, mən demirəm ki, səhv SMS göndərənlər tutaşıb şey elə. Dinamika təqribən e, gün iç gündə 800.000-ə yaxın bir rəqəm idi. 800.000 SMS göndərilmişdi və mən qeyd edeyim ki, e, Azərbaycan üçün yeni bir məhsul idi bu, yeni bir informasiya sistemi idi. Çünki SMS üzərində bu sadə bir mexanizm deyil əslində. Şəxslər e, öz şəxsiyyət vəsiqəsinin seri və nömrəsini göndərdik zaman sistem avtomatik olaraq anlayır ki, bu birinci dəfədir göndərir yoxsa ikinci dəfə. Valqoritm olaraq bütün operatorlar üzərindən biz cavablar alırıq. SMS çatdırıldı, çatdırılmadı. İki günlərdə zənglər çox idi. Bilirsiniz ki, biz 1 saat bir dövr götürmüşdük ki, 1 saat ərzində cavablandırıla bilər. Amma gözləntilər bu olsa da biz daha sürətli cavab verirdik. 1 dəqiqə, 2 dəqiqə, 3 dəqiqə. Bəzi şəxslərdə bu müəyyən qədər uzana bilirdi, amma 1 dəqiqə ərzində cavablandırılan SMS-lərin ümmi payı 91 faizdir. Yəni kifayət qədər böyük bir rəqəmdir. 1-2 dəqiqə ərzində təqribən 6% yaxın bir cavablandı. Toplam deyək ki, 2 dəqiqə ərzində cavablandırma ümumi cavablandırılan SMS-lərin 97%-inə təqribən bərabər idi. Mən bir dəfə başqa bir adam üçün istifadə etdim və həmin saniyə cavab gəldi. Bə, və bu günün müxtəlif saatlarında təbii ki, yüklənmələr var idi. Səhər saat 10-dan 12-yə qədər, 2-dən deməli 5-ə qədər, eyni zamanda axşam saat 7-dən 9-a qədər insanların hərəkət Yəni işdən çıxma Intensivli. vaxtları ilə intensivliyə bunu uyğundur və bu dövrlərdə təbii ki, müəyyən yükləmələr olurdu sistemdə, vətəndaşların çox müraciəti və get-gedə bu rəqəmlər müəyyən qədər 1.1 milyona qədər qalxdı və artıq son zamanlar, son 2-3 gündə rəqəmlər yenə də aşağı düşür və dünən olan statistika təqribən 800 min, 880 minə yaxın SMS göndərilib və onun təqribən 80%-nə 710 minə yaxın müsbət cavab verilibdi. Və biz bu sistemi daha da təkmilləşdirəcəyik. Həm məhdudiyyətlərin qoyulması, su istifadəçilərinin azalması. Əgər biz bayaq icazə portalında hesabladığımız təxminən 1 milyon rəqəm çıxdı ə. və 700 min də bulan. Demək gün ərzində şəhərdə 2 milyon adam hərəkət edir. Bu şəhər deyil, bu bütün Azərbaycanı əhatə edir. Ha, yəni ə, qeyd etdiyim rəqəmlər Bakı bütün Azərbaycan üçün də, yəni Bəli, yani, burada Bakı... Gəncə də var, burada Hı. eyni zamanda deməli Sumqayıt və bütün Azərbaycan ərazisini əhatə elədiyinə ed görə Təbii ki, böyük pay Bakıya düşür. Təqribən ümumi göstərici olaraq götürsək, 50%-ə yaxın rəqəmlər sırf Bakı şəhəri üzrədir, amma ümumi ölkəni əhatə etdiyinə görə rəqəmləri ölkə payı üzrə bölmək mümkündür. Və bu o, rəqəmlər e, Azərbaycan üçün yaxşı göstəricilərdir və artıq bizim insanlarımız da onlara da təşəkkür edirik ki, bu çağırışlara müsbət cavab verirlər və olduqları yeri maksimum az tərk etməyə çalışırlar və bir çox media qurumları da bilirsiniz son zamanlar müəyyən videolar yayımladılar ki, evdə qalıb darıxmaq və ürəyə sıxılmaq daha yaxşıdır. Nəyə ki, reanimasiyada ağır vəziyyətdə qalmaq bu eyni bə bə zamanda həkimlərin də həyatını çətin, çətinləşdirir. Çünki xəstələrin sayı çoxaldıqca onların istirahət zamanları da azalır və yoruxma halları, riskləri risklər risklər artırılır. Və biz bir nəyin ki dövlət müəssisəsində çalışan bir məsul şəxs kimi, eyni zamanda bir vətəndaş kimi mən də xahiş edərdim bütün vətəndaşlarımızdan çağırış edərdim ki, maxın öz əzizlərini qorusunlar, övladlarını qorusunlar, yaxınlarını qorusunlar və inansınlar, həqiqətən bu pandemiya bütün dünyanı əhatə edən bir problemdir, bütün dünyada olan mövcud problemdir və Azərbaycanda hal-hazırda dünyasını dəyişəndən sayı az olması görülən tədbirlərin nəticəsindədir. Xahiş edirəm ki bu qəbul olunan qərarlara müsbət yenə də riayət etsinlər və sistemdən də sui-istifadə etməsinlər. Ancaq SMS aldıqdan sonra olduğu yeri tərk etsinlər. Çünki sui-istifadə halları onların cərmələnməsinə gətirib çıxaracaq ki, bu da əlavə resurs maliyyət ikisinə gətirib çıxarır ki, bu da arzuolunan deyil. Siz dediniz bu əmək müqavilələri və xidmət müqavilələrinin sayı icazə sistemi işə düşəndən sonra artıb və yəqin ki, Vergilər Nazirliyi eləcə də Əmək Müfəttişliyi araşdırma aparacaq ki, niyə pandemiyaya qədər az sayda işçi işlədən şirkət pandemiyə dövründə işlərini durğun, vaxtında işçilərinin sayını artırıb. Yə, təbii ki, bu təhlillər aparılacaq, aparılmalıdır. Həm vergi ödəyiciləri baxımından, həm əmək müqavilələri baxımından. Təbii ki, burada da müəyyən sui-istifadə halları ola bilər. Bəzi şəxslər onlara aid olmayan, sırf icazə almaq üçün bəzi şəxsləri şəxslər əmək haqqı ilə əmək haqqından cəlb etməyə cəhd edə bilərlər. Bu hallarda aidiyyəti qurumlar təbii ki, təhlil edəcəklər. Mən bir daha xatırlatmayım bütün təşkilatlara həm xarici vətəndaşları daxil edə bilirlər sistemə. Bu da təbii ki, miqrasiya xidmətindən, dövlət miqrasiya xidmətindən onların işləmə icazəsi olmalıdır. O da tənzimlənir və maksimum şəkildə az əməkdaş, yəni dövlət tərəfindən də tövsiyə olundu ki, 30% miqdarında əməkdaşı deməli işə cəlb etsinlər. Fərzə mal minnətdaram sizə bu işinizin gərgin vaxtında vaxt tapıb studiyamıza gəldiniz və so, so. bizi maraqlandıran, eləcə də tamaşaçıları maraqlandıran suallara cavab verdiniz. Xatırladım ki, aprelin 5-dən xüsusi karantin rejimində yaşayış yerini tərk etmək üçün icazə sistemi işə salınıb. Burda söhbət həm elektron icazələrdən, həm də SMS vasitəsilə icazələrdən gedir və təəssüf ki, sistem işə salınandan sonra bundan sui-istifadə halları da Yol verilməyə başladı. Burada həm şirkətlər, həm də vətəndaşlar tərəfindən sistemin aldadılması cəhdlərinə yol verildi və artıq bu cəhdlərin qarşısı alınmağa başlayıb və yalan məlumatlar itir olunur. Bizim qonağımız Fariz Cəfərov idi, elektron sistemin rəhbəri və o bizə izazə eqovas portalı eləcə də 8103 vasitəsilə izazələr barədə məlumat verdi. Sağ olun.